Nəqliyyat vasitələrinin parklanmasına görə ödənişin məbləği qərarı bugündən qüvvəyə mindi. Yəni bugündən etibarən Bakı, Gəncə və Sumqayıtda parking ödənişdə olacaq. Söz gedən şəhərlər müəyyən zonalara bölünüb və parkingin məbləği də həmin zonalara uyğun şəkildə həyata keçiriləcək. Paytaxt Bakının mərkəzi hissəsində parkingin 1 saatı 1 manat birinci zonada, 70 qəpik ikinci zonada, 40 qəpik üçüncü zonada isə 30 qəpik müəyyən edilib. Qeyd edeyim ki, digər ərazilərdə isə parking ödənişsizdir. Parklanma ümumilikdə nağdsız formada həyata keçiriləcək. Bunun üçün artıq mobil tətbiq hazırdır və yaxın günlərdə sürücülərin ixtiyarına veriləcək. Eyni zamanda sürücülər SMS vasitəsilə və ödəmə terminalları vasitəsilə ödənişləri həyata keçirə biləcəklər. Qeyd etmək istəyirəm ki, artıq mərkəz və birinci zona üzrə parklanma yerlərinin təşkili və digər infrastruktur işləri, yəni yol nişanlarının quraşdırılmasıdır, nişanlanma xəttlərinin çəkilməsidir, bu istiqamətdə işlərə başlanılıb. Qeyd edim ki, parkingə görə ödəniş hələ tətbiq edilməyib. Bu proses mərhələli şəkildə həyata keçiriləcək və sürücülər bu barədə əvvəlcədən məlumatlandırılacaq. Qanunvericinin tələbinə əsasən parklanma yerlərindən 100 metr sağ və sol məsafədə yerləşən binalarda yaşayan sakinlər üçün, qeydiyyatda olan sakinlər üçün həmin parklanma yerlərindən istifadə ödənişsiz olacaq. Bunun üçün onlar aidiyyat üzrə müraciət edib parklanma talonları əldə edəcəklər və bundan sonra onların məlumatları sistemə daxil olacaq və onlar həmin parklanma yerlərindən ödənişsiz istifadə edə biləcəklər. Bizim ərazidə nəzarətçilərimiz olacaq. Onlar həm ödənişlərin edilməsinə, həm də digər qayda pozuntularına nəzarəti həyata keçirdəcəklər. Edilməsə, qanunvericinin tələbinə əsasən bugün bizim səlahiyyətimiz var cərimələrin həyata keçirilməsinə və bizim tərəfimizdən edilə bilər.